Bakının Nərimanov rayonunda 3 avtomobil toqquşub. Hadisə Ziya Binyadov prospektində qeydə alınıb. Belə ki, Asamat markalı avtomobil yeraltı keçiddə yüksək sürətlə eyni istiqamətdə hərəkətdə olan Kia markalı maşına çırpılıb. Kia zərbənin gücündən BMW markalı avtomobilə çırpılıb. Qəza nəticəsində Asamat markalı avtomobildə olan bir nəfər xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.